səsləndirdiyiniz fikirlərdən biridir ki, bəzi şəxslər üçüncü dəfədə, üçüncü dozu vaksin də ala bilərlər. Yanlışdırsa, düzəldin zəhmət olunsa və fikirə aydınlıq gətirin. Bu fikir təbii ki, belə də ki, alimlərin beyinlərini dolaşmaqdadır. Çünki bu qlobal bir məsələdir. Yəni, bu, bütün dünyada bu cür, bu istiqamətdə alimlər düşünür və təbii ki, müəyyən tədqiqatlar aparırlar. Amma bu günləri əhalinin, belə də ki, əksəriyyətinin peyvənd olunduğu, yəni olunmadığı daha doğrusu dövrdə birinci növbədə biz peyvənd olunmamışları, yəni bu həddə çatdırmalıyıq. Yalnız bundan sonra yəni ikinci məsələ, yəni bu peyvəndlərin yenidən, yəni revaksinasiyanın yenidən lazım olub-olmamağı məsələsini, neçə müddətdən bir lazım olmağı məsələsi təbii gündəmə gələcəkdir. Və hətta bəzi ölkələr çağırış edirlər ki, bunu peyvəndlərin milli təqviminə, yəni ölkənin milli təqviminə salınsın ki, bu digər o qrip və respirator infeksiyalar kimi mütəmadi olaraq peyvəndləmə baş versin. Amma yenə qeyd etmək istəyirəm ki, bu hələ yaxın gələcəyin məsələsidir. İndi isə biz birinci növbədə əsas diqqətimizi həssas insanların peyvənd əhatə olunmasına yönəltməliyik.